Ekspertlər hesab edir ki, ölkəyə gətirilən hər 10 avtomobildən 3-ü elektrikli və ya hibrit elektriklidir. Sözlərinə görə bu rəqəm arta da bilər. Çünki ölkədə elektriklə çalışan avtomobillərə maraq böyükdür. Lakin elektromobillər üçün kifayət qədər şərait olmadığından tərəddüd edənlər də var. Müsahibim İlkin Mustafayev kimi. İlkin 2 ildir elektrikli avtomobil sahibidir. Deyir, avtomobilini daha çox ev şəraitində şarj edir. Nadir halda enerji doldurma məntəqələrinə üst tutur ki, onda da çətinliklər də üzləşir. Avtomobilinə uyğun şarj tapa bilmir. Elektrikli avtomobillərin hazırki belə deyək, problemləri elektromobillər üçün olan nəzərdə tutulan bu şarj stansiyalarıdır ki, müəyyən standartlar fərqləri olur və ələxsus da bizim ölkəmizdə həm stansiya azlığıdır, həm də bu biz istifadə elədiyimiz avtomobillər üçün olan şarj standartlarının tam fərqli olmasıdır. Hazırki problem budur, düşünürəm ki, elektromobillər üçün həm bu standartlar, həm də şarj stansiyalarının çoxluğu olarsa, yəni insanlar da çox rahat şəkildə elektromobil sürücüləri cərgəsinə keçərlər. Amma bu fikirdə olan təkcə İlkin deyil. Ekspertlər hesab edirlər ki, ölkəmizdə elektromobillər üçün enerji doldurma məntəqələri məhdud saydadır. Onların da böyük əksəriyyəti paytaxtın payına düşür. Bununla bağlı çox yaxşı oldu ki, Cənab Prezident tərəfindən müəyyən tapşırıqlar verildi, müəyyən sənədlər imzalanıb və hesab edirəm ki, çox yaxın vaxtlarda yəni mövcud şəraitə uyğun yeni elektrik doldurma məntəqələri quraşdırılmalıdır. Bu xüsus olaraq hesab edirəm ki, yəni hal-hazırda mövcud olan yanacaq doldurma məntəqələrinin ərazisində də mümkündür. Bunun üçün yanacaq doldurma məntəqələrinin üzərinə bir öhdəlik qoymaq olar ki, onlar bu şəraiti orada yaratsınlar. Çünki onların ərazisi çox böyükdür. Amma əlavə olaraq bu həm də bir biznes marağı kimi formalaşa bilər. Mütəxəssislər onu da deyir ki, bu sahəyə dövlətin dəstəyi mütləqdir. Çünki stimullaşdırıcı tədbirlərin çoxluğu insanların elektromobillərə marağını artıracaq. Bu maraq isə bizi sağlam həyata bir addım daha yaxınlaşdıracaq. Rəqsanə Qasımzadə, Namiq Axayev, İTV Xəbər.